Aha. He. Deməli, dedik ki, birinci növbədə 700 gram 49% sulfat turşumuz varsa əgər, bu məhlul tərkibi nədirsə onu açıqlayıb yazmalıyıq. Kapalı formada qətiyyən olmaz. Yəni, alacağım məhlulun içində 343 gram, 749% 343 gram sulfat turşusu və yerdə qalır 357 gram su. Bunu ayırdıq, yazdıq hər ikisini. Bunu yazandan sonra mən bu məhlulu almaq üçün nələrisə qarışdırmalıyam. Baxıram nələri qarışdırmalıyam indi. Birinci növbədə müəyyən qədər bir oleum, yəni H2SO4 vurulsun N mol SO3. Sonra 50 gram 98% sulfat turşusu. Elə bunu da açıq yazaq. Qapalı heç nə sevmirik biz çünki. Qapalı olan da içində 49 gram. var. Bəli. Burada 50 gram 98% sulfat turşusu. 50'nin 98%'ini tapanda yoldaşlar eləyir nə qədər deməli? 49 gram. Bəli, 49 gram deməli H2SO4 və 1 49 gram da gram su. da H2O. Əla. Ha, 50 Bunu gram diyor. açıq yazdıq. Ha. Bunu da açıq yazdıq yoldaşlar. Və əlavə olaraq bir də bunların üstünə X gramda su gəlməliyəm. Məhlulu tamamlamağım üçün. X gram su gəlməliyəm. Tələm tələsiyə düşüb. Burada 357 gram su lazımdır. 1 gram burada su var. 356 gram su gəlin. Bəs olsun? Yox. Qətiyyən. Belə fikirlərə düşməyək. Çünki burada ümumiyyətlə fikir verirsinizsə oleum dediyimiz şeyin tərkibində SO3 var. Və bu SO3 özü ilə müəyyən qədər suyu birləşdirir, çevrilir sulfat turşusuna. Zaten oleumun məqsədi istənilən qatılıqlı sulfat turşusu yaratmaq üçündür. Yəni siz oleum varsa əlinizdə ondan sulfat turşusu hazır edirsiniz müəyyən bir faizdir. Bunun məqsədi budur. Deməli, siz burada gələcəyiniz, bu x gram su gələcəksiniz bunun üzərinə. Bu gələcəyiniz suyun bir miqdarı SO3 ilə reaksiya girəcək. Seviləcək sulfat turşusuna bir miqdarı isə məhlulu yaratmağa sərf olunacaq. Ona görə tələsmirik. Birinci növbədə bizə nə lazımdır? Mənim yekun məhlulumda almaq istədiyim 700 gram 49% məhlul deyirlər mənə. Almaq istədiyim məhlulda nə qədər sulfat turşusu var? 343 gram. Yəni bunu gəlin mola çevirək bir dənə tez. 7 3 49 99 bölü 3 onda 5. Üçten bunda beş. 3 onda 5 mol. Deməli 3 onda 5 mol sulfat turşum var benim. Arkadaşlar onun eğer 3 onda 5 mol eğer yarım molu burada varsa yani geleceğim 50 gram 98% məhlulun içinde yarım mol sulfat turşusu var. Eğer benim yarım molum buradadırsa 0 tam onda 5 molum buradadırsa demeli mən oleyumdan 3 3 molu. mol sulfat turşusu almak istedim. Bu aydın mı hamile arkadaşlar? O da Oleyumdan 3 mol demeli su. 3 mol sulfat turşusu almak istedim. İndi 3 mol mu yoksa 2 mol mu məlimə? Bakın bu tənliyi bir de yazacağım. Bu tənliyi unutmayın. Bu tənliyi bizim qan yaddaşımız olsun. Bu tənliyi unutmayın. Önemlidir. H2O alınır. N plus 1 mol H2SO4. Bakın bunu qətiyyən unutmuşsunuz. Sulfat turşusu N mol SO3. Üzerine ne kadar SO3 varsa o kadar su gelinir. Ve N plus 1 mol sulfat turşusu alınır. Yani bu ne demekti? Dikkat olun bir tane bakın. Mən eğer, bak burada dedi ki 3.5 mol sulfat turşusu var onun məhlulunda. 0.5 molunu o bir məhluldan alacağım ben. Yerde kalır 3 mol sulfat turşusu alınmalı olan. Eğer 3 mol sulfat turşusu alacağımsa burada, 3 mol sulfat turşusu alacağımsa, En iki olacağım. demeli N'im 2 olacak benim. O zaman N2 ise 2 mol SO3 ise 2 mol su lazımdı demeli. Yani ne kadar su lazımdı mənə? 36 gram su lazımdı burada. O zaman yekun olarak mənə 36 gram burası su lazımdı. 36 gram burası su lazımdı. Ve 357 gram da burada məhulda su olmalı əlavə olaraq. Yani 36 gram Mehmet reaksiya daxil elədim. 357 de orada. Cəmi o zaman 36 plus 357 gram su oldu. Lazımdı mənə. Ama
Onun 1 gramı burada var. 1 gramı burada var. Sıkılsın bir. Bakın bir tane diyelim. Arkadaşlar. Yani tam dikkatimizi topluyoruz buraya. Demeli 343 gram Ben sulfat. sadece 54 götürmüşüm 3 mol. Ona göre Tamam, aynen. Bir alabilmedim balans sınavı. ediyorsunuz. Ya 4 bir mü? tane dikkatsizliği işimizi çözüyor zaten. Ve 700 gram 49 faizi sulfat turşusunun ne demeye olduğunu açıkladık. Yani bu 343 gram sulfat turşusu 357 gram su demektir. Yani bize 357 gram su lazımdı. Bu okey. Lazım olan su x gram diyelim. 357 gram götürmürük. Çünkü hele bu sulfat turşusunu almak için oleum işlediğiz biz. Oleum istifade edeceğiz. Bu oleuma da su lazımdı müəyyən qədər. Baxıram oleuma ne kadar su lazımdı. Birinci növbədə mənim 3,5 mol sulfat turşum olmalıdır. Onun 0,5 molunu bu məhluldan almışam. 3 molunu isə oleumdan almalıyam. Oleumdan 3 mol sulfat turşusu almaqdan ötürü bu reaktənliyimizdə H2SO4 N mol N molasyona girir. Bakın N mol bu, N mol bu. N mol sulfat turşusu yaradır. 1 mol da burada var. Ona göre N plus 1 mol sulfat turşusu alınmış olur bu reaksiyada. Neticede burada eğer 3 mol sulfat turşusu alacağımsa N plus 1'im yani 3 molduysa eğer N 2 moldu. Yani 2 mol SO3 2 mol suyla reaksiyada daxil olmalıdır. O zaman böyle çıkıyor ki mənə 36 gram su lazımdı burada. 36 gram su lazımdı. Amin. Bu 36 gram suyu tapdıq burada. Bu oleumu sulfat turşusuna çevirmek için lazımdır. Bir de yaranan sulfat turşusunda məhlul eləməkdən ötürü 357 gram su da burada lazımdır. 357 gram su da burada lazımdır. Deməli plus 357. Ama burada 1 gram su var. Geldiğim, arada geldiğim 3 tane şeyi karıştırıp almıştım ben bunu. Oleumu, suyu bir de bir tane məhlulu 49 faiz, 50 faiz, 50 gram 98 faiz məhlulu karıştırıp almıştım. Bu məhlulun içinde 1 gram su da var burada. O zaman bu 1 gram su var idi diye bunu çıkıram bu məhlulun içinden yerde kalır. Demeli bu cəmliyirsiz bu. Bir Yani hava orada baksın ben burada. niye göre 3 Ha? mol götürmüştüm? Çünkü orada 343 gram 3,5 mol eliyor da. O 0,5 molu birinci, yani 49 gram sulfat turşusu ile Ha. idi. Kalırdı yerde 3 mol. 3 mol sulfat turşusu. Ona göre